Avropa parlamentində 2 yaşlı Zəhranın qətlə yetirilməsi bir daha gündəmə gətirilib. Azərbaycan Demokrat və İnsan Hüquqları İnstitutunun rəhbəri Əhməd Şahidov Brüsseldə Avropa Parlamentinin İnsan Hüquqları üzrə Alt Komitəsinin iclasında Ermənistan silahlı birləşmələrinin cəfə bölgəsindəki mülki əhalini hədəf aldığını bildirib. Hüquq müdafiəçisi deyib ki, Ermənistan beynəlxalq hüquq normalarını və xüsusilə Cenevrə konvensiyasını kəbud şəkildə pozaraq din cəhaliyə, uşaqlara və körpələrə qarşı qətliam törədir. Ermənistanın təxribatları nəticəsində indiyə qədər onlarla mülki əhali xüsusən də az yaşlı uşaqlar dünyasını dəyişib. This, uh, photo, Bu foto da gördüyünüz 2 yaşlı Zəhradır. Bu ilin iyul ayında Azərbaycanın Füzuli rayonunun Alxanlı kəndini atəcə tutan erməni silahlı birləşmələri 2 yaşlı Zəhra'nı və onun nənəsini qətle yetiriblər. Bununla Ermənistan beynəlxalq hüquq normaları və insan hüquqları aktlarını sayalmadığını bir daha nümayiş etdirdi. Bu Ermənistanın insanlığa qarşı cinayət aktıdır. Bu özündə faşizm elementləri əks etdirən beynəlxalq miqyaslı bir cinayətdir. Xatırladım ki, 1994-cü ildə Ermənistan və Azərbaycan arasında atəşkəs elan olunmasına baxmayaraq, erməni tərə... Bu dəfələrlə atəşkəs rejimini kobud sürətlə pozaraq mülki əhalini hədəf alır və günahsız insanların qədlini həyata keçirir. Bu bütün beynəlxalq qanunlara, xüsusən də Cenevrə konvensiyasına ziddidir. Biz Ermənistanın bu hərəkətini qətiyyətlə pisləyir və bu tendensiyalara son qoyulmasını tələb edirik.